saati. Check-up 4 sınav imtihanı. 1-ci sinif, sual 30. Hansı şagirdin söylədiyi ədəd 5 və 7 arasında yerləşir? Deməli, biz bilirik ki, ardıcıllıq, artan ardıcıllıqla saysaq 5, 6, daha sonra 7 ədədi gələcəkdir. Yəni, 5 ədədi ilə 7 arasının arasında, 7 ədədinin arasında 6 ədədi yerləşir. Və deməli, doğru cavab C bəndi 6. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.